Mən yaxşı ki, elə bax burada danışmaq istəyirəm. Aysu bizə anası ilə gəlib. Sizin verilişdə əvvəlcə gəlmişdi və xəstəliyinə görə də ana gətirmişdi. Biz onu təbibə, digər deməli xəstəxanalardan keçirtmək istədik. Amma ana demişdi ki, mənim biraz səhhətimdə səhv etmirəm. Anasının səhhəti problemlər var. Və sonra da bir gün dedi ki, bəs mən olar. Biz zaten göndərirdik sizə digərlərində. Mən ora gedim, get dedik, gəldi sizə. Yox, bizə gələndə onu artıq, siz burada verilişdə Kəmalə xanım qəbul eləmədi. Yox, Kəmalə xanım qəbul elədi. Kəmalə xanım dedi ki, bu uşaq xəstədir, bu uşağın biz keçirək, Səhiyyə Nazirliyi və ya təbibə müraciət edək, orada da var, mən baxdım o hissə. Yox, sonra ana gəlib. Gözlədi və bizdən sağollaşdı, getdi. Verilişə gəldi ki, artıq məni orada yerləşdirəcəklər. Bizdə ərizəsini yazdı, çıxdana gəldi verilişə. Veriliş bitən günü, axşam həmin günü başqa bir analar da var idi. Bizdə Südabə xanım da gəldilər olar, amma ana gəlmədi. Axşam üstü gəldi uşaqdan ki, mən artıq küçədəyəm, çox xahiş edirəm, qəbul edin. Mən onu özünü qəbul eləmişəm, ana ilə bərabər sizdən sonra. Yox, o qadın burada dedi ki, mən istəyirəm, olar mən gedim ora. Bizdən çıxan da dedi ki, mən artıq işlə gedirlər, sizdə işləmək istəyirdim. Bəli, bəli, sonradan o mənim yadımdadır, uşaqlar mənə, biz burada kulistə olanları da qeyd edirik. Dedi ki, olsun, get, get də ora, yaxşı, nə isə, belə deyək də, Kəmalə xanım pis oldu, bu get də ora. Yaxşı, bu uşaq niyə bugünə düşdü, ay köyün xanım? Bu uşaq gələn gündən ciyarları onsuz da tam tutuluydu, o uşaq nəfəs almırdı. Tamam, qızdırma 39-daydı uşaq. Həmin gündən onsuz da qeydiyyatda, biz onun bütün müalicəsini eləmişik. 10 ayda o uşaq hal-hazırı nevroloji balinesada da qeydiyyatdadır. Və oradakı vəziyyəti 16 gün reanimasiyada yatıb çıxandan sonraki vəziyyətidir. 16 gün tam uşaq... Bax, onu kim çəkibdir, o uşağı o vəziyyətdə? Bircə dəqiqə, Elnurə xanım. Onu bilirsiniz, ana yemək yedir. Bu epilepsiya... İndi mən onu imkan versəz, mən deyəcəm. O uşağın bu cür vəziyyəti donması tutan da o yemək beyninə siqnal çatmır, dayanmadan yemək istəyir. Yemək verəndə uşaq ayılır, yıxılmır, çünki beynində qan sızması var uşağın. Könül xanım, bir sual verim sizə. Mən sizin bir xahiş edirəm. Mən sizin bir canlınıza baxmışdım. Siz hətta o qadını göstərmişdiniz ki, uşağı qoyub burada gedib. İndi nəyə gəlmirsən? Xeyr ola gəlmirsən? Bu uşağın anası. Uşağı qoyub getmişdə o. Yox, uşağın anası əməliyyat oldu və sonra bir dənə iş tapdı. Bir-iki gün getdi, təzdən qayıtdı. Axşam gəlirdi yenə bizə. Yəni, bu uşaq... Bilirsiniz, uşaq ananın özü də əməliyyat olubdu iki dəfə. Ana da ciddi problemlər vardı, ana iki dənə əməliyyat olub. Həmin, mən getdi, gəldi, heç bilməmişəm. Sadəcə gecə, gününüz getdi. Hamı onu mənə atırdı ki, anası qoyub orada, xoş gedəm, xanım kömək edir. Bilirsiniz, o ana çölə çıxan da hamı onu biabır eləyirdi ki, uşağını atmışsan, o dedi ki, deyin ki, mən yoxam burada. Onsuz da ora gələn hamısı görürdü onu orada. Ana özü demişdi, siz onu deyin. Bəli ki, mən göstərməyim, mən çölə çıxanda hamı deyir ki, ananı atmışsan, orada gələnlərin hamısı ananı orada görür. Məni də tağ eləyirdi hamı ki, bunu Könül xanım da deyir, o uşağı ana atıbdır, niyə onun atasını tapmırsınız? Adi işə getdi, üç gün, üç gündən sonra qayıtdı ki, məni hər yerdə uşaq atan ana kimi qəbul edirlər. Elə eləyin ki, mən görsəməyim, məni tanımaz, artıq mən unudulum. Yaddaşlardan silinim ki, normal bir həyatıma qayıdım. Və uşağın hal-hazırdakı vəziyyəti belə vaxtları olur. Ən çox tutan 2 saat biz skoru ilə onu reanimasiyaya yerləşdirdik. Çünki 2 saat uşaq da... Mən deyəsən, onun MRT-sinə baxmışdım, uşaqda heç bir xəstəri çıxmır. Yox, MRT-si yoxdur, çünki narkoz qəbul edə bilmir uşaq, heç MRT-yə girə bilmir. Bundan dalbadal neçə dəfədir skoru göndərir nevroloji balinetsa, uşağı MRT-yə sala bilmirlər. Üstə açıq MRT-lər var amma. Apardılar... Kapalı olduğu üçün MRT-yə girə bilmir körpü uşaqlar, açıq MRT-lər var. İndi təbib bunu təbibləşdirdi, o işlərə mən axı qarışmıram. Qarana verir, sığınacaq rəhbəri sadəcə ona dəstək olur. Və mən bir şey deyim ki, bizim sığınacaq dövlət qeydiyyatında özəl olduğuna görə heç bir maddi dəstək dövlətdən biz almırıq. Bunu da mən təsdiq və 2500 azəyən hər ay arenda verib saxlayıram mən o uşaqları. Yəni, hər bir... Amma bir şey, mən deyim, efirdə də demişdim. O uşağın gözündə sanki bir qorxu var. Bəli, qorxu. Mən onu demişəm, siz indi mən o uşağı gətirəcəm. Mən istəyirəm ki, siz o uşağı bu etmək.